Sağlamlığını qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək dünyada və ölkəmizdə hansı vacib səhiyyə xəbərləri baş verib. Ümumdünya Səhiyyə Təşkilatı rəqəmsal sağlamlıq haqqında maraqlı bir məlumat yayıb. O deyir ki, süni intellekt sayəsində insanlar çox daha sağlam olacaq. Birlikdə baxaq. Rəqəmsal sağlamlıq proqramları 2 milyondan çox insanı ölümdən qoruyur. Ümumdünya Səhiyyə Təşkilatının və Beynəlxalq Telekommunikasiya İttifaqının birgə dərc etdiyi yeni hesabatda deyilir ki, teletip, mobil mesajlaşma və chatbotlar kimi rəqəmsal sağlamlıq müdaxilə proqramları hər xəstə üçün əlavə 0,24 dollar sərmayə qoymaqla növbəti 10 il ərzində qeyri-infeksion xəstəliklərdən 2 milyondan çox insanın həyatını xilas edir. Hesabat göstərir ki, bu müdaxilələr bütün dünyada Səhiyyə sistemlərinin yükünü əhəmiyyətli dərəcədə azaldır. Qeyri-infeksion xəstəliklərlə mübarizədə rəqəmsal texnologiyaya keçid, fəaliyyətin əsasları adlı nəşr Qambiya hökuməti tərəfindən Birləşmiş Millətlər Təşkilatının 79-cu Baş Assambleyası zamanı Beynəlxalq Telekommunikasiya İttifaqı və Ümumdünya Səhiyyə Təşkilatı ilə birgə təşkil olunmuş tədbirdə təqdim edib. Səhiyyənin gələcəyi rəqəmsaldır, lakin bunu reallaşdırmaq üçün həm resurslara, həm də əməkdaşlığa ehtiyacımız var. Bunu heç bir təşkilat tək başına edə bilməz. Biz hökumətləri, tərəfdaşları bir araya gəlməyə, strateji sərmayə qoymağa və həyat qurtaran bu yeniliklərin onlara ən çox ehtiyacı olanlara çatmasını təmin etməyə çağırırıq deyə Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus bildirib. Hazırda bütün dünyada qrip əleyhinə vaksinin vurulması ilə bağlı təbliğat işləri aparılır. Bilirsiniz ki, vaksin könüllüdür. Eyni zamanda məhz bugün qrip əleyhinə sprey formalı vaksinin də tərkibi təsdiq olunub və artıq gələn ildən etibarən onlayn apteklərdən bu qrip əleyhinə olan sprey vaksini ala biləcəksiniz və 18 yaşından yuxarı hər kəs ondan istifadə edə biləcək. Burun spreyi şəklində qrip peyvəndi təsdiqlənib. Amerika Birləşmiş Ştatının Qida və Dərman İdarəsi tarixdə ilk dəfə evdə istifadə edilə bilən burun spreyi şəklində qrip peyvəndini təsdiqləyib. AstraZeneca tərəfindən istehsal edilən və 2003-cü ildə səhiyyə işçiləri tərəfindən istifadə üçün təsdiq edilmiş FluMist peyvəndi gələn ildən etibarən onlayn apteklər vasitəsilə Amerika ictimaiyyətinə təqdim ediləcək. Bu, özünüzə və ya başqasına vurdura biləcəyiniz təhlükəsiz və təsirli peyvənd növüdür. 18 yaşdan yuxarı hər kəs bu peyvəndi tətbiq edə biləcək deyə Qida və Dərman İdarəsinin sözcüsü Peter Marks bildirib. Qeyd edək ki, FluMist iynəsi sprey peyvəndi zəifləmiş canlı qrip virusu ilə hazırlanıb və bütün qrip növlərinə qarşı təsir göstərir. Meymun çiçəyindən yenə xəbər var, indi də Hindistanda yayılmağa başlayıb. Detalları izləyək. Hindistanda meymun çiçəyinin yeni növünün ilk yoluxma halı qeydə alınıb. Hindistanın Kerala ştatının Malappuram şəhərində həkimlər meymun çiçəyinin yeni ştamını, Mpox clade bir ilk yoluxma halını qeydə alıb. Məlumata görə xəstə Birləşmiş Ərəb Əmirliklərindən gələn 38 yaşlı kişidir. Həkimlərin sözlərinə görə yoluxmuş şəxsdə su çiçəyi xəstəliyinə bənzər simptomlar var. Yüksək hərarət və bütün bədəndə səpkilər. Xatırladaq ki, Mpox virusu avqustun 14-də Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən İctimai sağlamlıq üçün beynəlxalq narahatlıq doğuran fövqəladə vəziyyət elan edilib. Epilepsiya əleyhinə dərman dünyanın ən təhlükəli xəstəliklərinin çarəsi ola bilərmi? Maraqlı yeni tədqiqatı təqdim edirik. Hər biriniz təəccüblənəcəksiniz. Beynəlxalq araşdırmalar göstərir ki, epilepsiya dərmanı yuxuda nəfəsin müvəqqəti dayandırılmasının qarşısını almağa kömək edir. Obstruktiv yuxu apnesi, yəni yuxuda nəfəsin kəsilməsi təxminən 20 nəfərdən birində rast gəlinən ümumi tənəffüs problemidir. Apne əsnasında nəfəs almaq üçün həddindən artıq səy göstərdikdə damarlar və ürək müqavimətə qarşı işləyir. O əsnada qandakı oksigen sıxlığı azalır, ürəkdə ritm pozuntusu yaranır və yuxuda ani ölümlər, yüksək təzyiq, ürək
xəstəlikləri, infarkt və iflicilər baş verir. Avstriyanın paytaxtı Viyanada keçirilən Avropa Tənəffüs Cəmiyyəti Konqresində təqdim edilən araşdırmalar davamlı müsbət tənəffüs yolu təzyiqi kimi mexaniki tənəffüs cihazlarından istifadə edə bilməyənlər üçün seçimlərin olduğunu sübut edib. Tədqiqatçılar Belçika, Çexiya, Fransa, Almaniya və İspaniyada davamlı müsbət hava yolları təzyiq cihaz aparatlarından istifadə etməyən obstruktiv yuxu apnesi olan 300-ə yaxın xəstə sınaq keçirib. Onlar 4 qrupa bölündülər və 3 konsentrasiyadan sultiam və ya placebo, yəni heç bir müalicəvi xüsusiyyəti olmayan dərman verilib. Tədqiqat xəstələrin nəfəs almasını, oksigen səviyyələrini, ürək döyüntülərini, göz hərəkətlərini, yuxu zamanı beyin və əzələ fəaliyyətini ilkin 4 həftədə və 12-ci həftədə qeydə alıb. Məlum olub ki, 12 həftədən sonra sultiam qəbul edənlərdə tənəffüs tutulması epizodları 50% azalıb və yuxu zamanı qanda oksigen səviyyəsi daha yüksək olub. Təsir ən çox dərmanın yüksək dozalarında özünü göstərib. Xatırladaq ki, yuxu apnesinin, yəni yuxuda boğulmanın əksər hallarda piylənmə ilə əlaqəli olduğu məlumdur. Nəyə görə qadın sünnəti rəsmi olaraq qadağa olunmur və bu qadağanın hər hansı bir hüquqi mexanizmi yoxdur? Yəqin keçdirmişsiniz, Afrikada və bəzi Asiya ölkələrində qadın sünnətləri icra edilir. Səbəbləri müxtəlifdir. Bəziləri adətdən, bəziləri düşünür ki, bu sağlamlıq üçün xeyirdir. Bəziləri isə qadınlar ehtiraslı olmasın deyə, ailələrinə sadiq qalsınlar deyə. Bir qismi də düşünür ki, sünnət olunan qadınlar kişiyə daha çox həz verir. Yəni, səbəb hər nədirsə, hazırda dünyada milyonlarla sünnət olunmuş qadın var. Detalları izləyək. Ən sivil ölkələrin xəstəxanalarında hələ də gizli şəkildə yeni doğulmuş qız uşaqlarında qadın sünnəti əməliyyatları icra edilir. Birləşmiş Millətlər Təşkilatı bu təcrübəyə son qoymağa çağırsa da, dünyada yaşayan 230 milyon qız və qadın müxtəlif üsullarla cinsiyyət orqanlarının sünnətinə məruz qalır. Qadın sünnəti Afrika, Yaxın Şərq və Asiya başda olmaqla 30 ölkədə edilir. Bu təcrübəyə Qərbi Avropa, Şimali Amerika, Avstraliya və Yeni Zelandiyada yaşayan mühacir əhali arasında da rast gəlindiyi bildirilir. Genital sünnət qeyri-tibbi səbəblərdən vulva və ya vaginanın kəsilməsi, qismən yaxud tam çıxarılması və ya digər üsulla zədələnməsi icra edən prosedurlardan ibarətdir. Qadın sünnəti qadınların xarici cinsiyyət orqanlarının qəsdən kəsilməsi deməkdir. Bunlardan bəziləri cəmiyyət tərəfindən qəbul edilmək istəyi, dini inanclar, gigiyena ilə bağlı yanlış biliklər, bakirəliyin qorunması, qadınları evliliyin sübut etmək cəhdi, kişilərin cinsi həzzini artırmaqdır. Ümumdünya Səhiyyə Təşkilatı bildirir ki, qadın sünnətinin sağlamlığa heç bir faydası yoxdur. Əksinə, qızlara və qadınlara çoxlu zərərlər verir. Təəssüflər olsun ki, bu adəti rəsmi qadağa edəcək qanun mexanizmi hələ də yoxdur. Evinizdə yeni yetmə varsa, yəqin ki, o da iştahsızlıqdan əziyyət çəkir və demək olar ki, qidalanmır. Hətta acıdığı heç yadına da düşmür. Məsələ burasındadır ki, qida çatışmazlığı problemi hazırda dünyada çox böyük vüsət alır və onun həlli yollarını axtarır alimlər. Belə bir qənaətə gəliblər. Aparılan tədqiqatlar göstərib ki, sən demə gün ərzində bir yumurta yemək qida çatışmazlığının qarşısını alır. Yəni, lazım olan, çatmayan vitaminlər və zülallarla bədən demək olar ki, doyur. Ona görə də övladlarınıza gün ərzində bir yumurta yedizdirməyə çalışın. Yeni yetmələr ciddi qida çatışmazlığı ilə üzləşir, lakin yeni bir araşdırma vurğuluyor ki, gündə sadəcə bir ədəd yumurta yemək qida təhlükəsizliyi riski altında olanların sağlamlığını əhəmiyyətli dərəcədə yaxşılaşdırır. İnkişaf etmiş ölkə olsa da, Amerika Birləşmiş Ştatlarında aparılan araşdırma nəticəsində məlum olub ki, qida çatışmazlığından əziyyət çəkən yeni yetmələr 60%-dən çoxdur. Qida çatışmazlığı olan gənclər xüsusilə zülal, D vitamini, kalsium, maqneziyum və xolin kimi əsas mikroelement ətlərin azlığından əziyyət çəkir. Araşdırmada deyilir ki, bu problemlə qarşılaşan gənclərin əksəriyyəti demək olar ki, yumurta yemir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tip xəbərlərini bizdən izləməyi unutmayın. Sizinlə mən idim, Günel İbadova. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.